Salam aleykum. Hardayam? Sultepe Çiçək qəsəbəsindəyəm. Bir dənə təzə ev çıxıb, qiyməti saldım aşağı əsas odur. Evi görmüşdünüz. Qiymət ama düşdü. Nə qədər düşdü? 39 minlə paylaşmışdım da. Deməli 5 min düşdü qiyməti. 5 min. Nə verərlər heç nə? 4 otaqlı 4 stotun içərisində. Həyətə bax. Qəşəng geniş bağ-bağça, həyəti beton. Qəşəng qabağında balkon, panoraması gözəl. Həyəti geniş, arxa tərəfində də geniş həyəti var, qabaq tərəfində də həyəti var. Həyətində 12 tonluq su basenası, bir dənə bir otaqlı solda evimiz. Bir dənə bir otaqlı ev həyətində. Qiymətinə görə əla var. Bu dəqiqə bu qiymətə 34 minə. Balaca kotaqlı ev tapmaq olur bir maşınlıq həyətdən. Qiymətinə görə çox gözəl variantdır. 4 sotda belə bir ev. Bax, sən binalarından qalxırsan, şəhərlərinə qazilərə ev verilib. Oradan yuxarı qalxanda yerleşir evin yeri. 10 daş üstündədir. 10-11 daş üstündədir. Gəldin, altında padvanda rahat gəzebilirsən boya boy. 90% eşyalarda qalacaq içərisində var. Kombi sisteminə qədər her şey var. Ama qabağı balkonlu, qəşəng. Balkonuna bakın. Yayda otur burada. Seyr elə mənzərəni. Otur çayını içir rahatlıqdan. Çox eşyası evin içərisində qalacaq. Kombisinə qədər her şeyi var. Ya burada geldi, solda mətbəxtidir. Mətbəx mebeli ya da hamısı içerisinde. Geldi ama divanlar kalacak. Üstür kalacak. Komi radyatörleri var. Kondisionerine kadar təzə alıb da. İndi onu danışarsa o da kalır yəqin ki. Ama burada yataq dəsti mebelleri kalacak. Ya ölçüler çok yaxşıdır. Normal ölçüler var. Qoşadaşdır her yanı. Yoldan bir dənə biraz məsafəsi var. Haradasa bir 700 metr məsafəsi var. Ama böyle baxanda uzağı deyil. Qiymətinə görə val 34 min bir dəqiqə belə bir ev tapmaq mümkündür. Bir dənə burada dedisk otağımızdır. Ölçülər yaxşıdır. Pəncərə hamısı öz həyətinə baxır. Qiymətinə görə çox gözəl variantdır. Valla əlaqə saxlayın yoluna görə 34 minə belə bir ev yoxdur heç yanda. Varsa kimsə yazsın ki, ola bilər hardasa hansı rayonda bəlkə belə bir ev tapa bilərsiniz. Yəni Bakı ərazisində, Abşeron ərazisində belə bir ev hal-hazırda yoxdur. Zalın ölçüsünə baxın, geniş zal var. Burada da hamam sanuzel eldir. Onu göstermedi, bunu da göstereyim. Bu da tam təmirdir. Yani 5000 bir dəfəyə qiymət salıb. Yani gəlib burada qiymət söhbəti eləmiyin. Ne dair 3000, 5000 də salsın. Bu evin yəsi 5000 qiymətdə indirim eləyib. Əlaqə saxlayın, yoluna qayağını salın.